Əvvəlcə onu deyim ki, çox sevinirəm ki, nəhayət Olimpiya medalını aldım. Çoxdan ki arzum oydu. Bilirsiniz ki, bütün medalların var idi, tək Olimpiya oyunları yox idi. Hər dəfə bir şey olurdu, iştirak edə bilmirdim. Çox şadam ki, bu dəfə iştirak etdim. Haqqınaca lisenziyamı aldım, Olimpiya oyunlarında da iştirak edib medal aldım. Təbii ki, qələbədir. Mən erməni və digər millətdən olan bir idmançıdan fərq qoymuram, çünki əslində düzgün yanaşma deyil o idmanda, çünki erməni udanda qəhrəman olursan, udanda onda gələk xalq düşmanı olasın, ona görə fərq yoxdur. Əsas odur ki, medal qazanmışam, sevindirəm, mənim üçün bundan böyük qələbə yoxdur. Bu atamın qələbəsidir. Dünən ilk görüşüm ağır keçdi, bildiyiniz kimi dünya ikincisi ilə, son dünya ikincisi ilə görüşdüm. Olimpiya oyunların qaydalarına əsasən 8-də 1-dən birbaşa 4-də 1 başlayıb. Mən də 8-də 1-dən axırıncı gün görüşüydüm. Yəni hesabla götürəndə güləşdən çıxdı, döşəkdən çıxdığımdan sonra 3 görüşlərə yenə qayıtdım. Təbii ki, ikinci görüşüm də zəif uşaq deyildi. Mən bərpa olmağa çatdırmadım. Onun ilk görüşü yüngül idi, Tunis idmançısı idi. Sayıq hal üstünlə qələbə qazanmışdı vaxtından əvvəl. Mən isə biraz ağır görüş keçirmişdim. Ona görə dünənki görüşlərim biraz düzgün alınmadı, amma bugün səhvimi düzəltməyə çalışdım. Təbii ki, bürünc medal, qızıl medalın yerini vermir, amma əsas odur ki, komandaya medal gətdim. Bilirsiniz ki, güləşçilərdən çox şey gözləyirlər. Bundan sonra bizim elə ağır artılı yerimiz öndədir. İdmanımızın, millət necə deyirsə, idmanın xüsusi təyinatları hələ qarşıladılar. İnşallah gözləyəcəyik sabahda bir gündə Hacını, Mariyanı, Şərifi, Turanı. İnşallah medal versinlər. İnşallah uğurlar. Çok teşekkürler, tebrikler.